Bu il Azərbaycanda keçiriləcək COP29-un təşkilat komitəsinin tərkibi genişlendirilir. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Sənədə əsasən təşkilat komitəsinin üzvləri sırasına Dəniz Kənarı Bulvar İdarəsi İdarə Heyətinin sədri Xanlar Ağalarov, Qadın İnkişaf Gələcək İctimai Birliyinin sədri Gülşən Axundova əlavə edilib. Siyahıya millət vəkili Sevinç Fətəliyeva, mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin rəisi Səbinə Hacıyeva, Elm Fondunun icraçı direktoru Mehriban İmanova, Gender Hub İctimai Birliyinin sədri Məryəm Məcidova, Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının baş katibi Natəvən Məmmədova, DOS İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin direktoru Nigar Məmmədova, Smart Nation platformasının təsisçisi Şəbnəm Məmmədova, Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin rəisi İlqar Musayev, Dövlət Vergi Xidməti rəisinin müavini Samirə Musayeva, SOKAR-ın prezidenti Rövşən Nəcəf, deputat Könül Nurullayeva, Bakı Ağşəhər layihəsinin baş direktoru Ruslan Sadıqov, İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyi İdarə Heyətinin sədri İnarə Vəliyeva, Sağlamlıqlı Xidmət İctimai Birliyinin icraçı direktoru Environmental Protection First Koalisiyasının həm təsisçisi Pərvanə Vəliyeva, deputat Fatma Yıldırım əlavə edilib.